Ruslanın ailəsi Nicatdan şikayetçi deyir. Bu sözleri Oxuaza açıqlamasında blogger Nicat Şakirlinin yaxın dostu blogger Ramal İsayev deyib. Onun sözlərinə görə Nicat Ruslanın ölümünü öyrəndiyi zaman anlıq şok yaşayıb. Nicat Ruslanın öldüyünü 2 gün öncə bildi. Mən Bakıya dünən gəlmişəm, Ruslanın yas mərasimində idim. Bütün Gəncə üzgündü, hamı onun xeyirxah əməllərindən danışır. Ruslan ancaq kasıbların dostu olub. Nicat Ruslanın ölümünə görə özünü bağışlaya bilmir. Ruslan da həmin gün maşınla olub. Maşını restoranların birinin qarşısında saxlayıb, Nicatın maşını ilə gediblər. Nicat deyir ki, bəlkə onun avtomobili ilə getsəydik, belə olmazdı. Ramal İsayev Nicatın son vəziyyətindən də danışıb. Nicat hələ də reanimasiyadadır. Onu qoluna görə palataya keçirmirlər. Nicat psixoloji sarsıntı yaşayır. O gün qardaşına deyir ki, Nihat, bax, qolum yoxdur. Nə dostunun ölümünü, nə də qolunu itirməsini qəbullana bilmir. Blogger Nicat Şakirlinin yaxın dostu son paylaşılan videodan da söz açıb. Sosial şəbəkələrdə yayılan görüntülər Nicatın əvvəl çəkdiyi görüntülərdir. O bir dəfə atdan yıxılıb çiyini sınmışdı, mil qoyulmuşdu. Həmin vaxt video çəkib demişdi ki, mən yaxşıyam uşaqlar, narahat olmayın. Həmin videonu yeni zənn edənlər də oldu, lakin bu köhnədir. Ruslan və Nicatın ailəsi arasında gərginlik yaşanmayıb. Ruslanın ailəsi çox hörmətli ailədir. Dəfn olunan gün Nicatın ailəsi, qardaşı və qohumları orada idilər. Ruslanın ailəsi yasa gələn insanlara qarşı hörmətsizlik etməz. Ailələr arasında dava düşməyib. Mən Nicatın dostuyam. Nicatın dostu kimi yasa getdim. Ağır münasibət görmədim. Onlar da bilirlər ki, bu hadisə qəsdən olmayıb. Ümid edək ki, Nicata cəza düşməyəcək. Az yaşlı övladı var. Ruslanın ailəsi də şikayetçi deyil, bundan əminəm deyə Ramal İsayev qeyd edib.